Qaçmazda fermerlərlə kənd təsərrüfatında zərərli orqanizmlərə qarşı inteqrir mübarizə mövzusu müzakirə olunub. Cari ildə ilkin olaraq Xaçmaz rayonunun Sabirova kəndində 100 fermerdən ibarət orqanik kənd təsərrüfatı texnologiyasından istifadə edilməklə əkilən pomidor sahəsində fermer sahə məktəbi yaradılıb. 3 müxtəlif aqrar istehsal texnologiyası kimi orqanik əkinçilik üsullarından istifadə olunub. Layihə çərçivəsində Xaçmazda 5 hektarlıq nümayiş sahəsində orqanik əkinçilik və zərərvericilərə qarşı inteqrir mübarizə üsullarından istifadə etməklə pomidor əkini həyata keçirilib. Layihə çərçivəsində bölgə fermerlər üçün seminarlar təşkil olunub, eləcə də qeyd olunan texnologiyalar üzrə potensialı gücləndirmək üçün tarla səfərləri təşkil edilib. İnteqrir mübarizə metodları dedikdə burada ətraf mühit üçün təhlükəsiz, iqtisadi cəhətdən səmərəli, fermerlər üçün münasib olan mübarizə metodları, effektiv mübarizə metodlarının, zərərvericilərə qarşı mübarizə metodlarının təbliğindən söhbət gedir. Layihə çərçivəsində tərəvəz pomidor sahələri, nümayiş sahələri salınmışdır. Orada həm orqanik, həm ənənəvi, həm də İnteqrir mübarizə metodlarının tətbiq olunduğu nümayiş tarlalarıdır və məqsəd burada əyani olaraq fermerlərə həmin təcrübəni nümayiş etdirmək, onun səmərəliyi haqqında bilgiləndirməkdən ibarət olmuşdur.